Amerika Birleşmiş Ştatları Alabama ştatının Birmingham şəhərində təşkil olunan dünya oyunları sona yaxınlaşır. Turnirin 8-ci günü Azərbaycan millisi ilk qızıl medalı hesabına əlavə edib. Kickboksçumuz Bəhram Nəcəbzadə bütün rəqiblərinə qalib gələrək fəxri kürsünün ən yüksək pilləsinə qalxıb. 91 kilogramdan yuxarı şəkildə çıxış edən döyüşçümüz 4-1 finalda Amerikalı Erik Andersi məğlubiyyətə uğradandan sonra yarım finalda Ukraynalı Roman Şirbatyukdan da üstün olub. Bəhram Nəcəbzadə qızıl medal uğrunda qarşılaşmada Xorvatiyalı Anto Sirişlə üz-üzə gəlib. Həlledici görüşdə də rəqibinə aman verməyən Nəcəbzadə 3-0 hesabı ilə qələbə qazanaraq dünya oyunlarının qalibi olub. Bu, Azərbaycan seçməsinin yarışda əldə etdiyi ikinci medaldır. Bəhram Nəcəbzadənin qızıl mükafatına qədər Aerodans komandamız gürünç medala yiyələnmişdi. Qeyd edək ki, dünya oyunlarına iyulun 17-si yekun vurulacaq.